ABCD poliqramında ABCD-nin perimetri 28-dir. AD tərəfi 2x plus 5, AB tərəfi x minus 3 olarsa BC-ni tapın. Poliqramın qarşı üzlərinin bərabər olmasına istifadə edərək onun perimetri düsturunu yazsaq. 2 vurulsun, x çıxılsın 3, üstə gəl 2x, üstə gəlinsin 5. Bərabərdir 28. Yəni istənilən poliqram üçün P bərabərdir 2A plus B. 2 vurulsun, x-lə olacaq 3x, üstə gəlinsin 5 ilə 3-ün çıxacaq 2, bərabərdir 28. 28-i 2-yə qısar etsək 14, deməli 3x üstə gəlinsin 2 bərabərdir 14-də, 3x bərabərdir 14-dən 2-ni çıxaq 12, x də bərabərdir 4. Bizdən BC tərəfi istənilir, BC tərəfi 2x üstə gəlinsin 5 bərabərdir, 2x üstə gəlinsin 5-ə bərabər olacaq. 2 vurulsun 4, üstə gəlinsin 5, 8 də 5-in cəmi 13. Yəni doğru cavabımız 13.